Hər vaxtınız xeyir, dəyərli tamaşaçılar. Günün aktual aynası Xəzər Aktual yenidən efirdədir. Bugün erməni terrorçuları tərəfindən vəhşicəsinə qətlə yetirilən Zəhra Quliyevanın ölümündən 2 il keçir. 2 il öncə sərhəd tanımayan erməni vəhşiliyi körpə Zəhra Quliyevanın və nənəsinin ömrünə son qoydu. Bu hadisə təkcə azərbaycanlıları deyil, bütövlükdə vicdanı olan hər kəsi sarsıtdı. Eyni zamanda tarixi torpaqlarımızdan izimizi silməyə çalışan erməni faşizminin mahiyyətini, iç yüzünü bir daha göz önünə sərgilədi. Xəzər Aktualda bugünkü söhbətimiz də elə balaca Zəhra və erməni terrorunun, erməni cinayətlərinin ömrünə son qoyduğu körpə fidanlarımız haqqında olacaq. Öncə studiyamızın qonaqlarını sizə təqdim edirəm. Millət vəkilləri Tarizayev, Sona Əliyeva və Ailə Qadın Uşaq Məsələləri üzrə Dövlət Komitəsinin nümayəndəsi Fərid Ədilov. Xoş gəlmiş. Tərmər, mövzu kifayət qədər ağrılıdır. 2 il öncə baş verən hadisələri hər kəs xatırlayır. Zəhra Quliyevanın 14 aylıq uşağın qətlə yetirilməsi vicdanı olan hər kəsi sarsıtdı, ağrıtdı və bir daha erməni faşizminin mahiyyətini ortaya qoydu. Necə qiymətləndirirsiniz, necə düşünürsünüz, nə üçün onlar bizim körpələrimizi hədəfə alıblar? Zəhranın ölümü birinci deyil, birinci qətl deyil. Əlbəttə ki, bu yüzlərlə zəhralar belə qətlə yetirilib erməni faşistləri tərəfindən. Özü də acınacaqlı şəkildə. Belə günahsız körpələr qətlə yetirilərkən erməni faşistləri insana xas olmayan əməllər törədiblər. 5-ci ildə, 18-ci ildə, 48-ci illərdə o dövrdə, eləcə də 88-ci ildən başlayaraq bu günə kimi ermənilər nəinki bizim torpaqlarımıza, nəinki yaşlı nəslə, eləcə də körpələrə də qənim kəsiliblər. Qarmənim, həmin dövrün yaxşı xatırlatdınız. 5-ci ilin, 18-ci ilin olan o qadrlar, o foto şəkillər ki, qalıb müəyyən qədər cinayətin izi eynidir. Şahid ifadələrində də eyni cinayət, eyni səpkili terror, eyni səpkili uşaqların qətlə yetirilməsi. Bu, içdə kök salan, azərbaycanlara qarşı olan nifrətin özünü bir uza verməsi. Sən bunların sistemli proqramıdır, sistemli bir xəddidir ki, Azərbaycan vətəndaşları əzab əziyyətlə qətlə yetirilməlidir. Bu, Daşnaqsutun partiyasının proqramında öz əksini tapıb, ermənilərin xislətində özünün yerini tapıb və bu sistemli şəkildə həyata keçirilir. Bax, bir-birinin ardınca törədilən bu hadisələr elə bir ki, bir-birini tamamlayır. Vəhşilik, amansızlıq, ondan sonra qəddarlıq. Ermənilər sanki dünyaya göstərmək istəyirlər ki, dünyada qəddarlığa görə bizim xalqın analoğu yoxdur, misli yoxdur. Ancaq bunu mən vəhşiliyə adlandırıram, özü də çox ciddi bir vəhşiliyə adlandırıram. Məsələn, düşmənlə mübarizədə həlak olur. Ancaq Azərbaycan xalqının xislətində var, bizim böyük yazıçılarımızın əsərlərində öz əksini tapıb ki, hətta düşmən su içəndə belə bizim əsgərlərimiz ona qıymayıblar. Bizim babalarımızın tarixində var ki, əgər düşmən yatıbsa, onu öldürmək olmaz. Əgər düşmən öz qadının yanındadırsa, qadının yanında onu öldürmək olmaz. Uşağın yanında onu qətlə yetirmək olmaz. Ancaq ermənilər fikir verin siz, indi Zəhra birinci deyil axı. Onlarla, yüzlərlə zəhralarımız olub bizim. Onunla yanaşı bir Ondan əvvəl siz, indi rəqəmlər var. Onlarla uşaqlar atəşkəs dövründən sonra qətlə yetirilib. Bizim Ağdam rayonunun aşağı qışlar kəndində elə bir hadisə olmuşdu. Tovuz rayonunun Əlibəli kəndində olmuşdu. Aygünümüz var idi bizim. Vazimiz var idi bundan əvvəl. Bunlar da körpə yaşında uşaqlar. Hətta ermənilər onları öldürərkən oyuncaqlara o partlayıcı maddələri doldurub çaya bıraxmışdılar, oyuncağa götürərkən uşaqlar qətlə yetirilmişdi. Bəşər tarixində görülməmiş. Bəşər tarixində görülməmiş bunlar qətlərdir, terrordur. Eləcə də Zəhranın ölümü hamımızı sarsıtdı.
Çünki bu məsum bir körpə idi. Bu hələ dünyanı bir sir kimi, nağıl kimi başa düşürürdü. Onun dünyası bir anın içində məhv oldu, getdi. Günah nə idi bunun? Bax, ermənilərin xisləti budur. Və həqiqətən də bu acınacaqlıdır. Bugün nəinki biz Azərbaycan xalqı, eləcə də Zəhranın ölümündən sonra çox sağ olsun bizim hakimiyyətdə olanlar, hakimiyyət dairələri bu faciəni bütün dünyaya yaya bildilər. Yaya bildilər və yaxşı hal idi ki, beynəlxalq ictimaiyyət buna tez bir zamanda əks-səda verdi. Və bu müəyyən mötəbər tədbirlərdə, təşkilatlarda müzakirə olundu. Təşəkkür edirəm. Tərməyim, körpələrimizin hədəfi alınması ilk növbədə ermənilərin bizə qarşı olan nifrətindən və daha öncə də qeyd etdiyimiz kimi izimizi bu torpaqlardan silmək niyyətindən irəli gəlir. Bu, etnik təmizləmə siyasətinin tərkib hissəsidir. Və xatırlayırsa, Sona xanım, Ermənistanın prezidenti, söhbət daha Ermənistan hakimiyyətinin öncəki rəhbərindən gedir. Sarkisyan da öz çıxışında Xocalı faciəsinin törədilməsində məhz azərbaycanlıların gözünü qorxutmaqdan ibarət olduğunu məqsədini ortaya qoymuşdu. Yəni, məqsədi açıq şəkildə ifadə etmişdi. Nə üçün beynəlxalq birlik hələ bütün bu cinayətlərə susur? Ümumiyyətlə, Azərbaycana qarşı bilirik ki, dünyada ikili standartlar, ikili yanaşma mövcuddur və əlbəttə ki, bu cəzasızlıq mühitində belə deyək yaşayan Ermənistan bundan biraz da belə deyək ilhamlanaraq belə cinayətləri törətməkdə davam edir və bugün Azərbaycanın həqiqətləri uğrunda belə deyək çalışmaq əlbəttə ki, hər bir vətəndaş olaraq hər birimizin borcudur və susmağının əlbəttə ki, ən başlıca belə deyək missiyasında, ən təməlində dayanan məsələ odur ki, Azərbaycan kimi gənc bir müstəqil bir ölkənin inkişaf etməsi və inkişaf etmiş ölkələrin səviyyəsinə çıxması, həm də xalqın böyük əksəriyyətinin müsəlman olması əlbəttə ki, bu belə deyək qarşı tərəfin gözünü qorxudan məsələlərdən biridir. Ümumiyyətlə dünyada həm müsəlman türk dünyasına qarşı ikili münasibətin formalaşdığı və təziklərin olduğunu biz görürük. Bu qonşu Türkiyənin misalında da belədir, Azərbaycana yanaşmada belədir, digər müsəlman ölkələrinə yanaşmada da belədir və əlbəttə bir mənalı olaraq biz bunun hamısını pisləyirik. Amma buna baxmayaraq Azərbaycan ilə Zəhranın ölümü ilə əlaqədə bildiyimiz kimi bütün ictimaiyyət, Azərbaycan cəmiyyəti də eləcə də Azərbaycanın vətəndaş cəmiyyəti, eyni zamanda ictimai siyasi xadimlər də bununla bağlı öz fikirlərini dünya ictimaiyyətinə çatdırdılar, həm parlament, həm dövlət səviyyəsində, həm digər deməli diaspora xətti ilə bütün ölkələrə, dövlətlərə bununla bağlı məlumatlar getdi və bütün dünya mətbuatında da bu işıqlandırdı. BBC-də, CNN-də və digər bildiyimiz kimi bu mötəbər kütləvi informasiya vasitələrində işıqlandırıldı. Eyni zamanda BMT-nin bilirik ki, mətbuat katibi bununla bağlı elə bir gün sonra deyəsən bir açıqlama verdi. Xüsusi bəyanat vermişdi. Bəli, Amerika rəsmiləri bununla bağlı açıqlama verdilər. Amma bütün açıqlamalarda bizim gördüyümüz nə oldu? Biz mövcud hadisədən narahatçılıq keçirdirik və çox təəssüflənirik ki, mülki şəxslər həlak olub və hər iki tərəfi özünü təmkinli aparmağa çağırırıq. Amma bu bəyanatların heç biri Azərbaycanın xeyrinə deyildi. Bu sadəcə olaraq hər iki tərəfi təmkinli olmağa çağırmaq nə deməkdir? Bu halda belə deyək. İşğalçı ilə işğala məruz qalan arasında bərabərlik qoymaq. Qatillə qətlə məruz qalan arasında bərabərlik qoymaq şərəsi. Bəli, bu əlbəttə böyük bir ədalətsizlikdir və baxmayaraq ki, düzdür, Azərbaycan aprel döyüşlərindən sonra həm hərbi, həm siyasi bir cəhətdən bütün dünyada öz mövqelərini möhkəmlətdi, öz siyasi nüfuzunu artırmağa başladı və Zəhranın başına gələn hadisə nə qədər təəssüf vericisi olsa belə yenə də Azərbaycanın siyasi mövqelərini möhkəmləndirməyə xidmət etdi. Ona görə ki, bir daha bütün dünya bəyan oldu. Hətta onlar bunları etiraf etməsələr belə bütün dünya anladı və bildi ki, işğala məruz qalan, ədalətsizliyə məruz qalan tərəf məhz bizik. Və mən düşünürəm ki, bu birinci deyildi, sonuncu da deyil. Çünki nə qədər ki, bu münaqişə davam edəcək, bu kimi hallar olacaq. Çünki məhz atəşkəsdən bu yana Azərbaycanda 14 uşaq həlak olub və bu
14 uşaqla bağlı biz görmədik ki, hər hansı bir Avropa Parlamenti, Avropa Şurası və yaxud da digər beynəlxalq qurumlar məhz Ermənistanın hər hansı bir təzyiqlər və yaxud da sanksiyalar tətbiq eləsinə, tədqiqat xarakterli araşdırmaların aparılması üçün hər hansı bir müraciətlər eləsinlər və biz gördüyümüz kimi biz belə deyək də, nə qədər ədalətimiz və səsimiz ucadan uca olmağına baxmayaraq yenə də biz bax bu cür haqsızlığa məruz qalırıq. Təşəkkür edirəm. Fərz müəllim, mən sizinlə komitə təmsilçisi kimi, deyil hadisələrin şahidi kimi danışacağım. 6 yaşınız var idi həmin dövrdə, köçkün düşən dövrdə və 10 minlərlə azərbaycanlı uşaq kimi sizin də taleyiniz yarımçıq qaldı. Öz torpağınızda yaşamaq. Necə xatırlayırsınız o günləri? Bəli, qeyd edin. Bu məsələ biz müzakirə edəndə həmçinin mənim özüm üçün də çox həssas məsələlərdən biridir. Çünki mən uşaqlığım məhz həmin o çətin dövrə, eyni zamanda işğaldan əziyyət çəkən və eyni zamanda öz yaxınlarını itirən biri kimi mənim yadımda qalıb. Və bildiyiniz təmin ki, insan düşün, rahat yaşadığınız bir yerdən birdən buraya bu hadisələr olur və siz öz doğma yerinizi tərk eləməli olursunuz və eyni zamanda az yaşlı olan biriniz və sizin bir uşağın sadə hüquqlarından tamamilə məhv olması deməkdir. Çətin şərait, çətin vəziyyət, yəni eyni zamanda işğala məruz qalan həmin o dövrdə və digər yerini tərk eləyərkən olan hadisələr, gördüklərin və eyni zamanda hansı ki bu uşağın birbaşa bizim psixologiyamıza təsir edən məsələlər, yolda baş verən hadisələr, atışmalar, insan ölümləri, az yaşlı uşağın bunun gözünün qarşısında olması təbii ki insanın bir dərin psixoloji təsir göstərir. Və siz 10 minlərdən birisiniz. Bəli, biz də 10 minlərdən və uzun müddət eyni zamanda dediyim ki, məcburi köçkünlük həyatını yaşamağımız və o məcburi köçkünlər üçün salınan qəsəbələrdə yaşamaq çətin şərait və buna baxmayaraq, yəni biz həmişə məcburi köçkünlərin bir daha yaxşı belə imkan oldu ki, dövlət tərəfindən imkanlar yaradıldı. Yəni həssas qrup olaraq dövlət öz dəstəyini operativ şəkildə göstərdi. Həmin insanların yerləşdirilməsi, onlara deyək maddi cəhətdən köməyin olması, müavinətlərin ayrılması, hələ də məsələn bunların da bu çox önəmli idi və hal-hazırda deyək ki, Azərbaycan dövlətinin məcburi köçkünlərə, qaçqın məcburi köçkünlərə göstərdiyi bu belə dəstək digər dövlətlərə nisbətən bir nümunə kimi. Amma heç bir müavinət, heç bir dəstək sizin uşaqlığınızı geri qaytara bilməz. Və təbii ki, qeyd edirik ki, bunlar olmaz. Çünki biz öz doğma torpağımızdan məcburi köçkün düşmüşük və biz hal-hazırda bugün, məsələn, mən olaraq öz doğma torpağımıza gedə bilmirik. Oradakı yaşadığımız öz uşaqlığımızı və işte keçirdiyimiz yerləri görə bilmirik. Yəni bunlar əslində indi biz gördüyümüz və kimlərəsə artıq belə deyə adam, amma bunlar əslində dəhşətdir. Mən özüm Böyük Britaniyada təhsil aldığım zaman bu hadisələri həmin öz dünyanın müxtəlif ölkələrindən gələn eyni zamanda mənlə oxuyan tələbələrə tanışanda onlar dəhşətə gəlirdilər. Yəni ağlayan insanlar orada necə ola bilər ki, məsələn 2017-ci ildə bayaq qeyd etdiyimiz az yaşlı bir uşaq güllədən sərhədyanı bölgədə ölür. Yəni buna bir tur deyən yoxdur mu? Dünya birliyi var. Bugün müasir dövrdür. Hər kəs, yəni hər şey göz qabağında. Olan hadisə də yaxşı. Bunlara niyə göz yumulur? Yəni dünya birliyinin buna münasibəti, beynəlxalq təşkilatların göstərməsi. Adicə siz qeyd etdiniz əvvəlcə uşaq hüquqları haqqında konvensiya var. Uşaq hüquqları haqqında konvensiyada müharibə zamanı uşaqların hüquqlarının müdafiəsi ilə bağlı prinsiplər var. Ermənistan bu konvensiyanı ratifikasiya edən dövlətlərdən biridir. Amma onun müddəalarını yerinə yetirmir. Yəni bu özü də belə də narahat edən məqamlardan biridir. Təşəkkür edirəm Təhir müəllim. Daha öncə siz tarixi hadisələrə diqqət çəkdiniz. Biz təkcə Azərbaycan torpaqlarının işğalı nəticəsində qətlə yetirən körpələrimizi xatırlamayaq. Ondan öncə tarixi Azərbaycan torpaqlarından, indi Ermənistan adlanan ərazilərdən qovulan soydaşlarımızı və qətlə yetirən körpələrimizi də hesab edirəm ki, xatırlamalıyıq. Həmin vaxtı 216 soydaşımız qətlə yetirilmişdi, onlardan 23-i uşaq idi. Daha mənzərədə elə tarixi bu faktların içərisində elələri var ki, onları sadəcə
normal insan heç bir formada qəbul edə bilmir. Təsəvvür eləyin ki, Spitak adlanan tarixi hamamlı şəhərində 17 az yaşlı uşağı iri diametrli boruya doldurub hər iki tərəfdən qaynaqlayıblar. Eyni hadisə Qaraçilsədə, Quqaqda da baş verir və Fransadan gələn 88-ci ildə zəlzələ zamanı ora gələn insanlar aşkarlayıblar ki, borunun içərisinə deməli 70-ə yaxın 5-12 yaşında olan uşağı deməli salaraq hər iki tərəfdən qaynaqlayıb qətlə yetiriblər. Sözüm doğrusu bu dəhşətli mənzərənin, bu münasibətin sərhədlərini müəyyənləşdirmək mümkün deyil. Mən məsələnin sosial-psixoloji tərəfinə yanaşmaq istəyirəm. Nədir bunun kökündə dayanar? Niyyət nədir? Məqsəd nədir? Nədən bizə qarşı bu qədər düşmən kəsiliblər? Siz bu qorxu yaratmaqdır. Deyilik ki, biz tarixə bir ekskursiya elədik, gördük. Bu hadisələr əvvəlki illərdə də olmuşdu. Biz yadımıza salaq, məsələn, o vaxtı Şamaxıda məscidə yığıb yüzlərlə adamı orada yandırmışdılar. Quba hadisələri xatırlayaq, Qubada bu gün də o məzarlıq durur. Yüzlərlə insanı bir yerə yığıb bir dərəyə üstün basdırmışdılar. Biz bu vəhşiliyin bir nümunəsidir. Özdə analoqu olmayan bir vəhşiliyin nümunəsidir. Bu gün bu müharibələr dünyada yaşayan uşaqlara o qədər böyük ağır zərbələr vurur ki, inanırsınız, adam ufaqlarla tanış olaraq dəhşətə gəlir. UNESCO-nun son məlumatlarına hardasa 37 milyon uşaq dərsə getmir, məktəbdən azaddır. 357 milyon uşaq o müharibə regionlarında yaşayır ki, onlar əzab əziyyət içərisindədir. Biz baxırıq indi, minlərlə, 10 minlərlə uşaq artıq bu münaqişələr zəminində öz torpaqlarından artıq bir köçünə, qaçqına çevrilir. Azərbaycan da bu hadisələri görüb başına gəlib. Ancaq yenə deyirəm, müharibənin özünün qanunları var. Burada müəyyən prinsiplər, qanunlar, o beynəlxalq normalar ki var, o əsasda mübarizə aparır. Biyaqları xatırlatdı, bu konvensiyalar var. Uşaq hüquqlarının qorunması haqqında konvensiyalar. Ermənilər bunun heç birini əməl eləməyiblər. Nəinki o konvensiyalar, digər bir çox beynəlxalq qətnamələrə, qanunlara heç birinə məhəl qoymurlar. Ancaq elə bir ki, dünyanın gözü kördür. Sonra xanım dedi, müəyyən təskinlik verməklə, müəyyən yumuşatmalarla buna baxırlar. Artıq birisi 88-ci ildən bu münaqişə davam eləyir. Deyildiyi kimi burada atəşəs rejimində deyildi, onlarla uşaq qətlə yetirilib. Bunun özü bir sübutdur ki, çox mühüm sanksiyalar tətbiq olunsun. Axı, bu heç sakinlər də bu evində oturub, həyətində oturub, bu gün də bu davam eləyir. Hər gün 30 dəfə, 40 dəfə, 50 dəfə, bəzən 100-dən artıq atəşkəs pozulur. İnsanlar ziyan çəkir, ərazilər odlanılır, insanlar təsərrüfatla məşğul ola bilmirlər sərhəd yan rayonlarda. Bilirsiniz, dünya buna bir əks-səda verməlidir. Bir ciddi münasibətin bildirməlidir. Nə qədər ki, dünya bu münasibəti bildirmir, bu münasibələr başalıb gedəcək. Açığı budur. Çünki biz indi faciələrə gedirik. Ciddi faciələrə gedirik. Nəinki Azərbaycanda, dünyanın bir çox ölkələrində idi, müharibə artıq abı havası var, şəraiti var. Ancaq nəsə, BMT də buna susur, beynəlxalq təşkilatlar da susur, ATƏT də susur, müəyyən o beynəlxalq ictimaiyyət də susur buna. Bu, hara gedə bilər ki? Hara gedə bilər ki? Bunun bizə sonu görünmür. Ona görə də ancaq bunların müqayisəsində erməni vəhşiliyi, erməyə vəhşiliyi, həddi, hüdudu olmayan bir vəhşilikdir. Biz, yenə deyirəm, müharibə dövründə, bu münaqişələr dövründə bizim azərbaycanlılar da müəyyən erməni kətlərinə gedib girmişdilər. Ancaq faqlar var ki, orada onlar gəlinləri, qızları, uşaqların heç birinə dəyməmişdilər. Hətta qoruyublar, bununla onları da bağlı faqlar var. Bəli, eləcə də Bakının özündə o vaxtı Sovetlər dövründə yalandan informasiyalar yayıldı ki, burada erməniləri mərtəbələrdən atırlar, erməniləri öldürdülər. Sonra göründü ki, bunlar hamısı ermənilərin özünün təxribatıdır. Eləcə də Sumqayıt hadisəsi zamanı göründü ki, bunlar ermənilərin öz təxribatıdır. Öncədən planlaşdırılmış. Ancaq bəli, bizim azərbaycanlılar o dövrdə, mən özüm də bunu şahidiyəm ki, o erməni uşaqların götürüb qoruyub saxlayırdılar. Hətta erməni
ailələrin onlar gətirib öz evlərində gizlətdilər ki, birdən onlara toxunarlar. Sonradan onları yola saldılar, getdilər. Bu bizim xislətimizdir. Bəli. Və biz ermənilərə görə özümüzün mədəniyyətimizdən və milli o mahiyyətimizdən imtina etməyəcəyik. İnsan talelərini statistika ifadə etmir. Bəzən biz statistik məlumatları dünyaya yayanda sözün doğrusu buna yalnız konkret olaraq belə deyək, ümumi cəm halında bir informasiya kimi yanaşırlar. Amma Zəhra kimi uşaqlarımızın timsalında qırılan insan talələri var. Bəlkə biraz fərqli formadan, fərqli yönlə yanaşmağa ehtiyac var. Bəli, informasiya deməli müharibəsində də bütövlükdə hazırladığımız ayrı-ayrı verilişlərdə də, kinofilmlərdə də bir insanın, Zəhranın taleyindən çıxış edərək dünya ilə danışmağa ehtiyac var. Ümumiyyətlə, Zəhra ilə baş verən hadisədə mən düşünürəm ki, Azərbaycan həqiqətən də sonuncu dəfə çox fərqli bir formatda çıxış elədi. Mən ümumiləşdirilmiş şəkildə deyirəm. Yəni, bundan öncəki faciələr də var. Bir fakt deyim, təkcə deməli 80 deməli ilk dövrdə, müharibənin ilk illərində təkcə Kəlbəcərdə deməli 8 uşaq qətlə yetirilib, yalnız bir rayonda. Yəni, bunların yaşlarına diqqət yetirsəniz, bu insanların hər hansı bir döyüş bölgəsində, döyüş əməliyyatında iştirak etmək imkanında olmadığını görə bilərsiniz. Və bütün bunların faciəsini bəlkə bir insan taliyyə timsalında ortaya çıxartmaq lazımdır. Əlbəttə ki, bilirsiniz, müharibənin ilk illərində Azərbaycanın həm gücü, gənc bir dövlət olaraq, həm ölkədəki o ictimai siyasi vəziyyət o yerdə deyildi ki, bu məsələlərin hamısı işıqlandırılsın, dünya ötürülsün. Biz bugünkü gün Xocalıda olan çəkilişlərlə bağlı bir neçə cəmi jurnalistin belə deyə əməyinə borcluyuq ki, biz bunu dünya tanıda bilmişik. 92-ci ildə baş verən faciə və ondan əvvəldə, ondan sonra da rayonların işğalı zamanı olan o proseslərdə bizim imkanımız olmuyor ki, o çəkilişlər aparsın, o faciələr hər hansı bir şəkildə yaddaşa köçürsün və biz bunu bugünkü gün təbliğ edək. Bu bizim əslində ən böyük əksikliyimizdir deyə düşünürəm və nə yaxşı ki, heç olmasa Xocalı ilə bağlı bizim çox əlimizdə material var ki, biz bundan çıxış edə bilirik. Amma bilirsiniz, bu mənada siz haqlısınız. Ümumiyyətlə, əlbəttə ki, insan taleyinə sıradan yanaşmaq olmaz. Bir statistik material kimi yanaşmaq olmaz. Sonda bu bir insandır və dünyada ümumiyyətlə demokratik dəyərlərə, sivil dəyərlərə əlində bayraq eləyib o qışqıran hüquq müdafiə təşkilatlarının özləri də insan və insana verilən dəyəri və onun hüquqlarını belə deyək də ən ali hüquq kimi nəzərdə tutur. Amma Azərbaycanla bağlı münasibət belə deyil. Əlbəttə ki, Zəhra bizim evladımız da ola bilərdi. Zəhra bizim qardaşımızın, bacımızın da evladı ola bilərdi, yaxınımızın da evladı ola bilərdi və əlbəttə ki, əlbəttə Zəhra bizim hamımızın evladımızdır, amma onun valideyni kimi bu acını yaşamaq, itkini yaşamaq və ilk evladı olaraq və onun günahsız yerə heç belə deyək də aidiyyatı olmayan bir yerdə öz həyatında qətlə yetirilməsi, bu siz insanlığa sığmayan bir cinayətdir və bu həm də erməni rəhbərliyinin özünün terrorçu düşüncəsinə malik olduğunu göstərir. Ona görə ki, əslində onlar bunu etiraf da eləyirlər, gizlətmirlər. Çünki o hadisələri diqqətlə izləyəndə görürük ki, ondan Müdafiə Naziri deməli Zakir Həsənovun da çıxışında bunu dəfələrlə qulaq astıq ki, ondan iki gün əvvəl kəndin üzərində ermənilərin pilotsuz uçuş aparatı görsənib və onlar bilirdilər ki, o kənddə hər hansı bir belə deyək, hərbi mövqe yoxdur. Yəni orada ancaq mülki əhali yaşayır və bunu bilə-bilə belə bir cinayət törətmək yəni heç bir dəyərə sığmır. Heç bir insani, özünü insan olan, insan sayan bir belə deyək də varlığın mahiyyətinə sığmır. Və əlbəttə ki, bunu göstərmək lazımdır, danışmaq lazımdır. Mən düşünürəm ki, bununla bağlı daha çox kitablar yazılmalıdır, daha çox filmlər çəkilməlidir. Bununla bağlı sənətli filmlər olmalıdır və bu bütün dünyada tanıdılmalıdır. Biz bugün 2-ci dünya müharibəsində yəhudilərə qarşı olan o belə deyək də faşist Almaniyasının münasibətini biz bugün daha çox hardan öyrənirik? Filmlərdən təsirlənirik. Filmlərdən, əlbəttə ki, biz də Zəhranın taleyini məhz
o filmlər kimi ortaya qoymalıyıq və göstərməliyik ki, sadəcə bu müharibədə əskərlər, hərbiçilər hədəfə alınmır, həm də insan talihləri. Zəhra kimi bir çox bizim gənclərimiz, bizim yeni yetmələrimiz burada qeyd olundu, Tovuzda, eyni zamanda Ağdamda və digər yerlərimizdə bizim uşaqlarımız hədəfə alınıb və onlar həlak olublar. İndi siz düşünün ki, onlardan hətta bir 9 yaşında bir uşağı snayper vurmuşdu. Snayper vuranda bunu bilmirdimi ki, görmürmü ki, bu uşaqdır, bu böyük deyil, bu uşaqdır, balaca bir uşaqdır. Və 9 yaşında uşağı snayperlə vurmaq bu nə deməkdir? Yəni, bu cinayətə dünya niyə dur demir? Zəhrada, dedik, mərmi düşüb, qəlpə nəticəsində həlak olub, amma bir snayperçi vurduğu, işarələdiyi adamı görür axı və buna bütün dünya susdu. Və evin bir uşağı, atasız bir uşaq öldü və bir ailənin işığı söndü. Bütün dünya buna susdu, bütün insanlıq buna susdu. BMT-si susdu, Avropa Şurası, Avropa Parlament Assambleyası və digər təşkilatlar, digər bugün Azərbaycanı belə deyək, daha çox tənqid etməyə çalışan, Azərbaycanda olan prosesləri, insan haqlarını müzakirə etməyi, belə deyək, özünə borc bilən təşkilatlar. Bəs hara baxır? Hara baxır? Bugünkü günü bu faciəni niyə görmür? Düşünmürmü ki, o gəlib Azərbaycanda yaşasa, Azərbaycan vətəndaşı olsa, onun evladının başına bu iş gəlsə, o necə hərəkət eləyir? Bir infat eləmədilər, o düşüncəni bir də özləri yaşamalıdırlar ki, bəs biz kənardan baxmaq, rəy vermək, fikir söylemək çox asandır. Çox asandır, amma onu yaşamaq. Bir Azərbaycan xalqı olaraq biz bunu əsrlərlə yaşaya-yaşaya gəlirik. Biz tarixən 100 illərdəndir bizim başımıza bunlar gəlir, amma biz yenə də statistika yenə də nəzər salsaq, nə qədər belə deyək, xoş olmasa da. Bir baxaq, Ermənistan tərəfi bir çıxarsın, görsün, Azərbaycan tərəfi bir uşağı öldürübmü? Azərbaycan əsgəri bir uşağa toxunubmu? Təkcə bir son dövrə diqqət çəkmək istəyirəm. Biz elə aprel döyüşlərini, deməli, diqqətə alaq, o dövrə nəzər salaq. Daha ondan öncə bizim Mübariz İbrahimovun qəhrəmanlıq sənnaməsinə nəzər salaq. Bir dinç sakin belə qətlə yetirilmədi. Yalnız hərbi obyektlər atəşə tutuldu və bu Azərbaycanlının gerçək bir obrazıdır, simasıdır. Britaniyada təhsil aldığınızı gördünüz və öncə o insanların qeyd etdiyiniz yanaşmasını bütün bu məsələlərə, bütövlükdə dünyada baş verən faciələrə münasibət necədir? Axı bu qətliam, Azərbaycanlılara qarşı həyata keçirilən körpələrə qarşı o qətliamların cəzasız qalması nəticə etibarilə bugün dünyanın ayrı-ayrı bölgələrində milyonlarla uşağın qətlə yetirilməsinə zəmin yaradır. Bəli, təbii ki, bəzən insanlar, yəni bu hadisələr, məsələn, bizim regionda olan hadisələr, bəzən insanların bununla bağlı danışanda elə insanlar bu məlumatı olmurlar və həqiqətən belə bir hadisənin olmasına onlar ilk birinci inanmaq istəmirlər. Yəni, tutaq 21-ci əsrdir. 2 yaşlı uşaq öldürülübmü? Və yaxud da bayaq qeyd olundu Sonan xanım, 9 yaşında Fariz Bədəlovun belə snayperin öldürülməsi və eyni zamanda BBC bunların hamısını yazıbdır və göstərilibdir eyni zamanda. Yəni, indiki dövrdə yaxın, bizim dünənimiz olan hadisələrdir. Təbii ki, onlar bunları bəzən araşdırırlar, özləri baxılandan sonra qəribə, yəni onlarda da eyni sual yaranır ki, yaxşı, bunların qarşısını niyə alınmır? Bu məsələlər niyə bir həlli yolu yoxdur? O suallar onların öz hakimiyyətlərinə verilməlidir ilk növbədə, siyasi hakimiyyətlərə, sizə ünvanlanmalı deyil. Daha öncə, Tahir müəllim, bir məsələyə də qayıdaq, biz, belə deyək, bizim o körpələrimizin xatirəsinin yaşadılması üçün dünyada bir daha körpələr qətlə yetirilməməsi üçün hansı addımlar atmalıyıq? Yəni, təbii ki, Azərbaycan özünün hərbi gücünü, potensialını ortaya qoymaq iqtidarındadır, torpaqlarımızı işğaldan azad etmək iqtidarında, amma bununla yanaşı digər yanaşma tərzləri də var. Yəni, ola bilərmi Zəhrayın və yaxud digər bizim körpə fidanlarımızın timsalında onları simvolizə edən bir abidə ucaldılsın, sülh abidəsi, uşaq abidəsi ucaldılsın. Əlbəttə ki, abidə də ucaldıla bilər, çox yaxşı bu bir tədbir ola bilər. Digər tərəfdən bu uşaqların qətli ilə, bu terrori ilə əlaqədar haradasa bir muzey düzəldilə bilər. Heç olmasa Azərbaycan uşaqlarının o yaşadığı o faciələr var, o qətliyanmalar, bununla əlaqədar balaca bir müzey də yarana bilər, hansısa bir kitabxana açıla bilər, xüsusilə bu uşaq qətlləri ilə əlaqədar yazılan ədəbiyyatlar orada toplanıla bilər, o şəkillər orada toplanıla bilər, digər video kasetlər orada toplanıla bilər. Məsələn, bu tədbirlər çox ola bilər. Sona xanım da dedi, yaxşı filmlər çəkilə bilər, çox yaxşı filmlər çəkilə bilər. Məsələn, bu filmlərin nümayişi
bizim bizə çox böyük dəstək ola bilər. Bu faciələrin dünya ictimaiyyətinə çatdırılmasında, təbliğ olunmasında. Çünki Xocalıya ədalət kampaniyası göstərdi ki, böyük effekt verdi ki, Leyla xanımın vasitəsi ilə keçirilən bu kampaniya dünya səs saldı. Xocalı qətliyamını ona görə bir çox ölkələr tanıdılar. Əlbəttə ki, belə abidələrin qoyulması, belə muzeylərin yaradılması Azərbaycana hər il milyonlarla qonaqlar gəlir. Azərbaycanda möhtəbər tədbirlər keçirirlər. Həmən gələn qonaqları ora dəvət eləmək olar, bir ilkin olaraq orada, onlar oranı bir ziyarət eləyə bilərlər. Bu həmi bizim o döyüş zonalarında dünyasını dəyişən, qətlə yetirilən uşaqlara böyük etiramımız olar. Həm Azərbaycanlıların böyük etiramı ola bilər. Həm də dünya ictimaiyyətinin, dünyanın o siyasi xadimlərinin, ictimai xadimlərinin, ondan sonra nümayəndələrinin bir etiramı ola bilər ki, həmin müzeyi şəhr eləsinlər, həmin abidənin önündə gətirib bir gülçək dəstəsi qoysunlar və əlbəttə ki, bu çox yaxşı düşünülmüş tədbirlər ola bilər. Təşəkkür edirəm. Son xan aprel döyüşləri göstərdi ki, Azərbaycanın hərbi gücü, potensialı və eyni zamanda hərbi elmi yanaşma imkanları nə qədər güclüdür, tam dəqiqliklə obyektlərin vurulmasından söhbət gedir və təbii ki, bu güc, bu potensial günlərin birində ortaya çıxacaq və Azərbaycan zəhraların da bizim digər körpə fidanlarımızın da qisasını mütləq alacaq və Ermənistanın o hərbi cinayətləri hərbi məhkəmələr qarşısında cavab verəcəklər. Siz necə düşünürsünüz? Ümumiyyətlə, əlbəttə, Azərbaycan böyük bir inkişaf yolu keçib və bugün Azərbaycan ordusu dünyanın ilk 50 ordusu sırasında olması o elə özü bir göstəricidir. Bunu belə deyək, şərh etməyə artıq ehtiyac yoxdur və Azərbaycanın həm də siyasi nüfuzu, ümumiyyətlə regionda və dünyada nüfuzu son illərdə artmağa başlayıb. Əlbəttə ki, bunun əsasında da iqtisadi güc və enerji layihələri, nəqliyyat layihələri dayanır ki, bunun əsasında Azərbaycan həm Avropada, həm digər belə deyək, dünya miqyasında artıq bir söz sahibinə çevrilib. Amma bunlar kifayət etmir. Kifayət etmir ona görə ki, dünya susur. Dünya artıq 30 ilə yaxındır ki, bu münaqişə ilə bağlı hər hansı bir ciddi addım artmağa tələsmir. Biz elə hər il ATƏT-in Minsk qrupu toplaşırlar, gəlirlər, gedirlər, Ermənistan rəhbərliyinə görüşürlər, Azərbaycandan görüşürlər, gedirlər xaricdə oturub da və söhbət eləyirlər, çıxıb gedirlər. Amma bununla bağlı bir mənalı şəkildə bir ciddi bir addım atmaq lazımdır. Əlbəttə ki, ölkə başçısı dəfələrlə öz çıxışında bəyan edib ki, Azərbaycan öz torpaqlarının suverenliyini, ərazi bütövlüyü çərçivəsində münaqişənin həll olmasının tərəfdarıdır və əks halda Azərbaycan hərb yolu ilə də olsa torpaqlarını azad eləyəcək və biz bu gün də hazırıq. Aprel döyüşləri məsubut elədi ki, Azərbaycan xalqı həmrəy olaraq, həmfikir olaraq və Azərbaycan ordusu da öz gücü ilə, öz maddi texniki bazası ilə bu müharibəni udmağa hazırdır. Və biz çıxışlarda da gördük. Bəs illərlə Ermənistanın belə deyək də gücləndirdiyi o mövqələri Azərbaycan ordusu 40 dəqiqəyə yarıb keçmişdi. Və həmin aprel döyüşlərində minlərlə hektar torpaq almışdıq və bu bizim hər mənada Azərbaycanın üstünlüyünü göstərdi. Biz sübut elədik ki, bizim gücümüz var. Bizim siyasi gücümüz də var, bizim hərbi gücümüz də var və bizim xalqımızın iradəsi var və bizim xalqımızın belə deyək də başının üstündə bir siyasi iradəsi olan bir lideri var. Və biz bunu göstərə bildik. Amma yenə də əlbəttə ki, yenə də xarici dövlətlərin bəzi digər o nüfuza malik olan dairələrin səyi nəticəsində aprel döyüşləri dayandırıldı. Biz bundan təəssüf hissi keçirdirik və mən bilirəm və inanıram ki, Azərbaycan hər bir vətəndaşı bu gündə müharibə başlasa, bir nəfər kimi kiçikdən böyük müharibəyə getməyə və Azərbaycan torpaqlarını azad eləməyə hazırdır. Təbii ki, həm torpaqlarını azad etməyə, həm də bir də körpələr qətlə yetirilməsin deyə mübarizə aparmağa hazırdır. Bilirsiniz, bu sadəcə olaraq bugün mənim düşüncəm odur, hər birimizin varlığımızdan vətənin varlığı və torpaq önəmlidir. Biz olmasaq olarmı, bu torpaq bu vətən olmalıdır, bu yaşamalıdır. Bu müstəqil dövlət bizdən sonra gələcəyə çatmalıdır, getməlidir, biz onu qorumalıyıq. O baxımdan da düşünürəm ki, əlbəttə ki, qorumaq həm biz evlatlarımızı, ailələrimizi qorumaq adına, həm də bu vətəni, bu torpağı qorumaq adına əlbəttə ki, birlikdə buna biz inşallah ki, Allahın köməkliyi ilə biz nail olacaq. Təşəkkür edirəm, bununla da verilişimiz sona çatdı. Azərbaycan kifayət qədər güclü dövlətdir və həyata keçirdiyimiz regionda layihələr regiona sabitlik, təhlükəsizlik gətirib. Azərbaycan dövlətinin məqsədi torpaqlarımızı işğaldan azad etmək və bir daha
kiçik zəhraların ölümünə, qətlə yetirilməsinə yol verməməkdir. Bugünlük isə bu qədər, sabah eyni vaxtda, eyni məkanda görüşmək ümidi ilə sizdən ayrılırıq. Salamat qalın. Düzgün seçim. Hər zövqə uyğun. Elatus, bir Azərbaycan brendi.